Dövlət Statistika Komitəsinin yaydığı məlumata görə 2023-cü ilin ilk yarısı ərzində Azərbaycan əhalisinin adam başına istehlak xərcləri 337.51 manat olub. Bu, 2021-ci ilin sonu 308.58 manat və 2022-ci ilin sonu 333.43 manat idi. Statistikadan aydın olur ki, ev təsərrüfatının xərclərinin 45.4% və ya 153.12 manatı qidaya xərclənib. 2022-ci ilin sonunda olan göstəriciyə görə bu öncəki ildə 44.1% təşkil edib. Şəhər əhalisi istehlaka 351.84 manat adam başına xərc çəkməklə bunun 44%-ni və ya 154.98 manatını qidaya xərcləyib. Bizim medianın mövzu ilə bağlı suallarını cavablandıran istehlakçı ekspert Xalid Kərimli bu məsələdə bir neçə səbəbin olduğunu bildirib. Belə ki, bugün paytaxtda bəzi sahələr üzrə qiymətlər bölgələrdəki qiymətlərdən xeyli yüksəkdir. Xüsusilə də Qəbələ, Quba kimi turizm rayonlarındakı ticarət obyektlərində yüksək bahalılıq müşahidə olunur. Bu da nüansla bağlıdır. Belə ki, sahibkar baha satmaq istədiyi məhsulun qiymətinin heç vaxt ucuzlaşdırmaz. Əslində, baha qiymət qoymaqla daha çox pul qazanmağa çalışır. Ekspert vurğulayıb ki, Bakıda əhalinin rayonlara nisbətən seçim imkanı çoxdur. Paytaxtda alternativlər və təkliflər həddindən artıq çoxdur. Kəndlinin şəhəri ilə eyni xərci çəkməsi ilə bağlı məsələyə gəlincə, müsahibəmiz vurğulayıb ki, əslində kəndlər daha ucuz olmalıdır. Deyilən bir anlayış yoxdur. Əksinə, daha baha ola bilər.